Ədəb, mərhum Təbrizi deyir, bir dənə alim var idi, demişdi, 40 il dəstəmazsız xanım Məsumənin hərəminin günbəzinə baxmamışam. Dəstəmazsız 40 il hərəmin günbəzinə baxmamışam. Yəni, bu qədər ədəb ərkan hardan gəlir? Mərifətdən gəlir. Mərifət tanımağa deyənlər, tanımaq. Nə çox tanısın, o qədər ədəbin düzələcək. Əxlaqın düzələcək, rəftarın düzələcək. Hər nə qədər iman qatqısı ilə onları çox tanıyırsan, bütün rəftarın hərəkətini dəyişir. Bəzən görürsən, bəzi möminlər iman Peyğəmbərlə zarafat edir. Olmaz ha, belə şeylər. Peyğəmbər sallallahu aleyhi ve sellem əli ilə salamla zarafat edən adama cənazə namazı qılmırdı. Deyirdi, əli ilə salam gəlsin onun ölüsünə dua eləsin, sonra mən gedib ona namaz qılaram. Ən yüksək səviyyədə etimad elədim, bir fəqihin söhbətini eşitmişəm. Peyğəmbər sallallahu aleyhi ve sellem Nüxeylədə məclis qurur. Sahabələrə deyir ki, gəlib orada yığışarsınız. Sahabələr yaxınlaşanda görürlər, Peyğəmbər dəstəmaz alır. Dəstəmaz alır, Peyğəmbəri dəstəmaz alala sual verirlər Peyğəmbərə ki, ya Rəsulallah, bizdən qabaq gələn olub bura. Peyğəmbər dəstəmaz alala deyir, hə, saçı belə, üzü belə, boyu belə, qiyafəsi belə olan biri gəlib sizdən qabaq. Bunlar görürlər ki, Peyğəmbər bu sözlərlə Həzrət Əli Rəsulamdan danışır da. Deyirlər, ya Rəsulallah, əliyini vəsf edirsən də, əleyhissalam. Niyə adın çəkmirsən? Peyğəmbər buyurur ki, dəstəmazı tamamlamamışam. Dəstəmazsız onun adını dilimə gətirmək istəmədim. Dəstəmazsız onun adını dilimə gətirmək istəmədim. Buna görə Şeyx Vəhid Xurasani deyir ki, 70 dəfə ağzımı kövsərlə yusam. Görə, kövsəri. 70 dəfə deyir, ağzımı kövsər suyu ilə yusam, yenə də sənin adını dilimə gətirməyə mənim layaqətim yoxdur. Özəl insanlar, Əhl-i Beyt əleyhimussalama müqabilində onlara nisbətdə şiddətli, ədəbli və əxlaqlı olmaq lazımdır. Çox şiddətli şəkildə. Xanım Məsumə də bir şəhərə daxil olub, xanım Zeynəb də bir dənə şəhərə daxil olub. Biri Şama daxil olub, biri Quma. Daxil olmuram, Mövlüd axşamıdır. Şamda xanım Zeynəbi necə qəbul ediblər? Qumda xanım Məsumə necə qəbul ediblər? Salamullah əleyhimə. Xanım Məsumə Quma daxil olanda şiyyələr onu qarşılamağa gedəndə hamısı dəstəmaz aldı. Hamısı da şiyyənin əlinə imam balası düşüb. Hamısı. Qumun qapısından qalacağı evə qədər yerə xalça sərmişdilər ki, xanımın dəvəsinin ayağı xalçanın üstündə, üstünə dəsin, torpağa yox. Qumun qapısından, şəhərin qapısından, xanımın qalacağı Əşərinin evinə qədər. Bütün küçələrə gülab və gül səptilər. Can xanım Zeynəb salamullah əleyhə. Bütün, adam bilmir, disin deməsin, mövlud axşamı deyirlər. Amma xanım Zeynəbin başına zibil tökürdülər Şamda. Allah lənət eləsin hamısına. Necə qarşılayıblar gör. Kəcavənin üstünə güllər, bahalı parçalar atırdılar. Hər yeməklər, hədiyyələr gətirirlər xanım Məsumə salamullah əleyhə üçün. Kəcavə şəhərə daxil olanda qadınları verdilər qabağa, ədəbərkan. Bir dənə kişi Kəcavəyə yaxın düşmədi. Qadınları verdilər, qadınlar Kəcavəni dövrəyə aldılar. Bütün kişilər başlarına aşağı salmışlar, heç biri başı yuxarı qaldırmırdı. Hələ Kəcavənin içində ya. Pərdə çəkilmək. Kəcavənin içində ya. Amma kiminsin paltarını əl atırdılar. La ilahe illallah. Əzəmətli ədəblə, ərkanla, əxlaqla, nəvazişlə, diqqətlə, hörmətlə qarşıladılar. Ta evə çatana qədər Allahu Əkbər, La ilahe illallah, şəhadətlər, Əliyyən Vəliyyullah, Peyğəmbərə şəhadət. Belə səslərlə ehtiramlı formada xanımı apardılar ta evinə qədər, qalacağı yerə qədər. Bax, söz budur. Əgər biz İmam Zaman ağanı yoxluq vadisindən, beynimizdəki yoxluqdan çıxartsoq, İmam Zaman ağanı yoxluqdan çıxartsoq, elə o da bizim əlimizdədir, bizim içimizdədir, məcidimizdədir, evimizdədir, küçəmizdədir, məclisimizdədir, bazarımızdadır, bizə salam verir, salamına cavab veririk. Görürük, tanımasaq da. Bir dənə o yox var, o yox, ağa yoxdur sözü var, onu yox eləyə bilsək, aramızdadır, içimizdədir. Biz də nə onu unudarıq, həm başına pərvan olarıq, həm də xidmətində dayanarıq. Allah bizim hamımızı onun qulluğunda dayanıb xidmətinə çatanlardan qərar versin.